7 noyabr 2021-ci il. Biz Nuxatorla yürüyüş eləmişik 2783 yüksəkliyinə. Həmin yüksəklik yerləşib Qızılqaya massivinin aşağısında. Fonda siz o şiş xınalıq zirvəsini görürsünüz. 3750 metr hündürlüyü var. Xınalıq kəndi özü də görünür aşağıda. Belə arxada isə bizim arxamızda bu da Qızılqaya massivi, Qızılqaya zirvəsi və sol tərəfdə də Heydər və Atatürk zirvələri. Orada çobanların kampı var. Bu istiqamətdə təqribən Qırız kəndidir. Bu istiqamət isə arxa Laza kəndinə tərəfdir, Qusarın Laza kəndi. Belə. Gəlmək şəklini söyləyəm. Qədər.